Hər vaxt istəyirəm. Sabah yapım konferansıdır, saat 11-in yarısında mədəniyyət döyüşmə işləkilər. Bilirəm, deyiblər, niyə gəlmirəm ki? O məsələyim də sabah gəl, həll edəcəyəm. Onun imkanı yox, müəllim, o məsələyim imkanı. Bilmirəm, girərsən, zəhəl müəllimə deyəsən, mənə ne deyirdi, sən bilirsən mənə. Gələrsən, görüşərsən, deyəsən, mənim imkanım yox deyəm. Mənim imkanım yox deyəm. Sabah xeyr. Sabah xeyr. Mən səhəcəm. Sağ ol məlim, Allah köməyin olsun. Sən o mükafatını hər dəfə bütün o şeyini həll eləmişsən ki, indi onu gələ basıb çağırsan. Gətirə zəhəli məlimə, mənə... Hə? Nə mükafat məlim? Mükafat yazılır da, 100 manat çəkən dəfə ki, gələ basıb qarşılıqır. Bu da məndə imkan yox deməli. Otsa da almışam. Şimdi oğlə, gətir verəcəyəm, mən başım ağrıyam, basıb qarşılıqır, mənə vermişsən ki. Nə bilim, vallahi, indi otsa da almışam, gələm çatdıra bilsəm gətir verəcəm. Yox, sabah gətər edəcəyəm, bildim mə? Yox, sabah mən gələ bilmərəm, axalı, o saat daşıram, otun var, yox. Həll edəcəyəm, şimdi oğla, daxşı. Allah. Dəli Əlif, ana məllim. Salam, oğlum, ne edirsin? Sağ olun, məllim, Allah köməkdə olsun. Nə var, nə yaxşı, sən nə təhəllə? Allah, şükür Allah. O qız, o şeyi həll edən günlərində basıqın qərbəni verir, yalnızlıq edir. Nəyə mi? Mükafat pasanası, mükafatı. Mükafat versin, canım əllim, odun pulunu yiyə bilir, onda mənim yerim olan pulu versin de. O, sənlə Şahbaz arasında var, onun bura adəti yoxdur. Necə? Həll elə işi gönlər. Siz niyə onu demirsiniz ki, odunu gətirək ora? Necə? Niyə demirsiniz ki, odunu gətirək ora? 300 manatı niyə yiyir axı, tək təklə? Bakın, odunu yiyir, yaz yine gelip yoklasına cevap versin. Ben niye yok? Ben sana basın tasdikim diyeceğim. Diyeceğim mükafatlı masasını haline gönder, özüm bilir. Ben de halledemem efendim, yakışık. Ha, halledemeyiz desen, tabii basın tasdikim. Birinci gün gelip desen, her şey yapabilirsin. Her şey yapabilirsin, problem yok. Ha, yakışık.